Salam, hoş gördük, hörmətli tamaşaçılar. Bugün maraqlı bir mövzu ətrafında müzakirə aparacağıq. Düz 100 il əvvəl 28 aprel günü Azərbaycan Xalq Cümhuriyyəti işğala məruz qaldı. O dövrdən artıq qeyd etdiyim kimi 100 il keçir və biz bugün qonağımız Milli Məclisin deputatı, tarix elmləri doktor Anar İskəndərovla bu barədə müzakirə aparacağıq. Anar mənim, hoş gəlmişsiniz. Hoş gördünüz olsun. Anar mənim, işğal məsələsindən danışmazdan əvvəl istəyərdim əvvəlcə Azərbaycan Xalq Cümhuriyyətinin bir dövrünə, yəni fəaliyyətinə bir nəzər yetirərdik. Buyurun. Əslində, onsuz elə verdiyi sualdan o doğrudur. Predmet nə idi ki, işğal olundu? Azərbaycan Xalq Cümhuriyyəti 23 ay yaşamasına baxmayaraq, Azərbaycan tarixində şərəfli bir zirvədir. O zirvəyə hansı tərəfdən baxırsan, öyünürsən, qurur duyursan ki, nə yaxşı ki, müstəqil və müsəlman şərqində ilk cümhuriyyətimiz olur. Əslində, 23 ay yaşayan dövlət, hələ mən onun Tiflis dövründə ora daxil edirəm, Gəncə dövründə daxilim, ən nəhayət Bakı dövrü. Bugün hər bir Azərbaycan tarixçi şərəf duyur ki, 23 ay yaşayan bu dövlətlə bağlı yazıya başlayanda yazının sonunda 350 dəfə ilk dəfə ifadəsini yazır. 350 ilklər, 23 İlk, ayda... 350 ilk imza atıb. Bakı şəhəri öz tarixində ilk dəfə olaraq Cumhuriyyətin paytaxtı olub. Yəni, bütün Azərbaycanın paytaxtı olub. Azərbaycan parlamentinin təşkili, həm də parlament bir necə təşkil olunub? Rəngindən, irqindən, cinsindən asılı olmayaraq Azərbaycanda yaşayan bütün insanlar bərabər hüquqa malikdir. Parlament qanuna görə hər 30-40 min arası əhaliyə bir nəfər parlament üzvü düşür. Amma Azərbaycanda palyaqların, yahudilərin, gürcülərin və almanların sayı azdır. Ancaq bütün bunlara baxmayaraq parlament öz tarixində ilk dəfə olaraq azlıqda qalanlar, sayı hətta çatmayanlar hərəsində bir parlament üzvü yeri verdi. Dünya tarixində belə bir şey olmayıb. Azərbaycan ordusunun yaralması haqqında qərar, Azərbaycan dili haqqında qərar, Azərbaycan dövlət rəmzləri haqqında qərar, Azərbaycana qonşu olan dövlətlərlə münasibət məsələsi və 1919-cu ilin iyulunda seçkilərdə təkcə müsəlman şərqində yox, dünyada öncüllərdən biri olaraq qadın və kişiyə bərabər hüquq verilməsi və 1920-ci ilin yanvarın 11-də Paris Sülh Konferansının Ali Şurası tərəfindən Azərbaycanın defakto tanınması, Bəli. Qarabağ General Qubernatorunun yaradılması, Naxçıvan General Qubernatorunun yaradılması, Gəncə General Qubernatorunun yaradılması, yəni və tutaq ki, əgər ilk əvvəl elan olarkən Azərbaycan sözünə belə etiraz edən İran tərəfinə münasibətlər o qədər səmiləşdirildi ki, 1920-ci ilin martında İranın Azərbaycan Cumhuriyyətlə bağlamış olduğu müqavilə, təkcə defakto yox, de yuri tanınması, Gürcistanla münasibətlər və Osmanlı ilə münasibətlər, Qafqazistan ordusunun gəlişi ilə bağlı, yəni bütün bunlar o 23 ayın içərisindədir və bir daha deyirəm ki, dünyanın hansı dövlətin o mürəkkəb ziddiyyətli bir tarixi var, ta ki Fransa Burj İnqilabı tarixi olsun, Niderland Burj İnqilabı vaxtı olsun, İngiltərə Burj İnqilabı olsun, olan hər birinə müqayisə eləyəndə şərəf duyursan ki, bu 23 ay yaşayan dövlət cəmiyyət üçün, xalq üçün nə lazımdırsa, nə ehtiyacı varsa, nə xalqın xeyrinədirsə onları etdi. Onları etdi ki, təbii ki, 70 illik Sovet dönəminin təbliğatına baxmayaraq Azərbaycan yenidən öz dövlət müstəqilini bərpa etdiyi də biz dedik, yeni Azərbaycan, yəni misal, kimin siyasi varisidir? 18-20-ci illərdən mövzu olan dövlətin siyasi varisidir. Və bugün biz o zaman yəni Azərbaycanın sərhədlərinə fikir verək. 114 min kvadrat kilometr deyəndə bizim Ermənistanla və Gürcistanla münasibətimiz məsələ, yəni mübahisələ, torpa məsələləri, o məsələləri həll etmək üçün münasibətlərimiz və ya yeni yaranmış olan dövlət öz müstəqilliyini tanıtmaq üçün əlindən gələni etdi.
iqtisadiyyat bərbad vəziyyətdə, ağır vəziyyətdə, yəni torpaq haqqında islahat keçirilməyib, yəni aydındır, özü ölkə nədən çıxıb, hansı müsibətdən çıxıb, 1918-ci ilin Mars soyqırımından çıxıb, Bakı yerlə ihsan edilib, Şamaxı yerlə ihsan edilib, Quba yerlə ihsan edilib, təkcə şəhərlər yox, bu qəzalar, Qərbi Azərbaycandakı olan vəziyyət ondan da dəhşət, bütün bu müsibətlərdən çıxan bir işıqlı səhər, yəni o qaranlı gecənin işıqlı səhəri Cumhuriyyətin yaradılması ilə başa çatdı və o Cumhuriyyət də az yaşamasına baxmayaraq doğrudan da azadlığın və istiqlaliyyətin nə olduğunu əhaliyə damızdıra bildi, yəni dadızdıra bildi. Az da olsa, amma 23 ayda nəyi etmə mümkünsə, onları etdi. Və bu mənada biz 20-ci ilin aprelinə qədər, yəni o dövrü xarakterizə etmədən 20-ci ilin apreli niyə baş verdi, niyə müstəqilliyimizə son qoyuldu, onda sualların cavabları da belə də ki, aydın olur. Elə yeri gəlmişkən, nə üçün anlar mənim, baxa, işğal baş verdi, yəni işğalı şərtləndirən amillər nələr oldu? Əslində, həmişə bu sual belə qoyulur, ola bilərdimi ki, bizi işğal etməsin? Bəli, işğala məruz qalmış. Bu suala, bu sualla cavab elə vermək olur ki, onda siz mənə deyin görün, Çar Rusiyasının hansı ərazisi Sovet Rusiyasının, Sovet İmperiyasının ərazisində daxil edilmədi ki? Yəni, sadəcə bir Polşa və Finlandiya çıxmaq şərti ilə Çar Rusiyası dövrünün hansı əraziləri var idisə, yəni hansı ərazilər... İmperiya yenidən bərpa olundu. Sadəcə ad dəyişildi və hətta 39-40-cı illərdə Pribaltika dövlətləri, Latviya, Litviya, Estoniyada görün, 39-40-cı illərdə belə onlar da işğal olundu. Amma nə üçün işğal olundu? 20-ci ilin ortalarına yaxın, yəni Rusiya, belə deyək ki, vətəndaş müharibəsindən çıxdı və iqtisadiyyatı və təsərrüfatı yerlə yeksan edilən bir dövlət, bir Bolşevik dövləti. Və bu Bolşevik dövləti də başa düşürdü ki, bu iqtisadiyyatı bərpa etmək üçün lazım olan birinci şey neft və neft məhsullardır. O neft və neft məhsulları da harada idi? Bakıda. Və onun üçün də bu Lenin ki 1920-ci ilin martın 17-sində Orjinikiz və Smilgaya bir teleqramı var. Bu teleqramda hər şey var. Bakı nəyin bazında olursa olsun tutulmalıdır. Bu elə bir cümlə idi ki, artıq yəni siyasi baxımdan Rusiya Xalq Xarişlər Komissarı Çiçerinin notaları, Denikinə qarşı qoşulun, bunlar hamısı bəhanələr idi. Bəli, bu bəhanələrin altında olan o idi ki, Bakı tutulmalıdır ki, Sovet Rusiyası öz iqtisadiyyatını bərpa edə bilmir. Ona görə də bütün o diplomatik yazışmalar bəhanələr idi. Vaxt uzatmaq idi. Onun üçün ki, artıq Rusiya tam mənada öz ordusunu yığa bilsin və bir mənalı olaraq Azərbaycanı, daha sonra Bakını və Bakının neftinə sahib ola bilsin. Bu idi məsələn mahiyyəti. Və təbii ki, Bolşeviklər də nədən istifadə edirlər? Bir tərəfdən Rusiya Bolşevikləri və bir tərəfdən adımızındakı olan... Bəli, mən toxunmaq istədiyim məqamlardan biri oldu. Bakı Bolşeviklərin oynadığı rol. Yəni, birisi necə, Azərbaycan parlamentində 11 fraksiya var idi. Və bu fraksiyaların əksəriyyətinin maraqları üst-üstə düşmürdü. İttihadçılar, sosialistlər. Müəyyən məsələdə bunlar, yəni Azərbaycanda bu siyasi böhran baş verərkən, bunlar nəyin bahasında olursunuzun müsavat düşüncəsinə düşmən və ümidini Rusiya bağlayırlar. Yəni Rusiya Bolşevikləri güya Azərbaycana kömək eləcək, Azərbaycanın müstəqilliyinə dəymədən Sovet Rusiya ilə Azərbaycan arasında çox səmimi bir münasibətlər yaradılacaq. Onda belə deyə də, elə bir münasibət olsaydı, onda Rusiyanın qazandığı nə idi? Deməli, Rusiya Bolşevikləri, Rusiya hökuməti Azərbaycan sosialistlərinə, Azərbaycan Bolşeviklərinə, yəni İttihad Tərəqqiyə hər cür kömək eləyir, amma özü kənarda durur. Nə üçün? Əslində, Rusiyanın maraqları buradakı olan Bolşeviklərin maraqlarından da qat-qat irəlidir. Mahiyyət nədən ibarət idi? Bir daha təkrar edirəm ki, bu torpaqlar yenidən
yani Rusya'nın tərkibinə daxil edilsin. Yani imperiyanın yerindən formalaşdırılması üçün. Yani bir mənalı olaraq cavabı budur. Anlar, mən bir məsələ də var. Həmin dövrdə, yani aprel işğalına gətirən məqamlardan bilmirəm siz necə qiymətləndiniz bu məsələni. Hökumət böhranları bir-birinə əvəz elədi. Səhvləm, məsələ, 4 kabinet dəyişdi. 4-cü hökumət artıq qura bilmədilər. Yani 5 kabinet dəyişildi. Yani bəli. Burada söhbət nədən gedir? Bəzən biz bununla öyünürük. Bəzən də bu məsələ tənqidi münasibətimiz olur. Ağır vəziyyətdə olan bir dövlət üçün parlamentli, parlamentli respublika nə mənada məqbuldur? Və təbii ki, iqtisadi böhran məlum. İqtisadi böhran nə üçün məlum deyirəm? Siz inanın, 20-ci ilin mart-aprel aylarında Azərbaycan tərəfi Rusiyaya nefti təmənnasız vermək istəyirdi. Nefti, çıxarılan nefti saxlamağa yeri yoxdur. Amma Rusiya onda imtina etdi. Əgər neft çıxarılır, neft satılmırsa, onda fəhlənin vəziyyəti necə olacaqdır? Ölkənin vəziyyəti necə olacaqdır? Ona görə də bu biri tərəfdən də siyasi böhran, yəni Nəsib bəy Sübəli başda olmaqla hökumət istifa verəndən sonra da Məhəmməd Hüseyn Hacınski, yəni o ki, hökumətin təşkil ona tapşırıldı və birazdan onun əsl mövqeyi məlum oldu ki, o bolşeviklərlə münasibət qurmaq istədi, bolşeviklərdən ibarət hökumət təşkil eləmək istədi, bolşeviklər buradan imtina etdi. Bilirsiniz nə üçün imtina etdi? Çünki Azərbaycan bolşeviklər bilirlər ki, artıq bolşevik Rusiyası Samur sərhədindədir, bu istiqamətdədir. Yəni, bu ordu gəlir, 11-ci ordu Azərbaycanı tutmalıdır, ona görə münasibət saxlamadı. Birazdan da Hacınski öz dedi ki, mən də keçdim bolşevik hökumətinə tərəf və beləliklə, siyasi böhran o dərəcədə dərinləşdi ki, artıq hökuməti təşkil eləmək belə mümkün olmadı. Anladım. Və ona görə eləm ki, Daxili İşlər Naziri Məhəmməd Həsən Hacınski, Xarici İşlər Naziri Fətəlxan Xoyski iki ziddiyyətli güclər üzrə dayanıb. Biri Rusiya bolşeviklərinin tərəfdarı, biri isə Rusiya bolşeviklərinə münasibətdə sərt mövqe sərgiləndirən bir qrup. Ona görə mübarizə gəlib özünün pik nöqtəsinə çatdı. Amma mən burada bir sualı deyirəm, verməsəm özümü saxlaya bilmirəm. Bəlkə də ola bilərdim ki, parlamentli respublika üsul idarəsinə yox, prezident üsul idarəsinə müraciət etsəydilər, bax bu böhranlar yaşanmazdı. Təbii ki, siz qeyd etdiyiniz kimi, yəni 1940-cı illərdə Pribaltika ölkələri işğala məruz qaldı. Heç olmasa işğalın ömrünü bir qədər uzatmaq olardı mı? İşğalın ömrünü təbii ki, artırmaq olardı. Amma işğalın qarşısını almaq olmaz. Mən onu demək, sual edirəm. Əgər işğalın ömrünü uzadanlardan biri, Hüseyin Haram oldu. Gürcüstan Respublikası 21-ci ilin fevralın 25-ində. Axır ki, işğal olundu da. Bəli. Yəni, Ukrayna olsun. Yəni, Orta Asiya Respublikaları siz görün, hansı formada işğal olundu. Rusiyanın tərkibində Türkistan müxtariyyəti. Bütün Orta Asiya Rusiyanın tərkibində daxil edildi. Yəni, bir daha demək istəyirəm. Mən görürəm, bəzi tamaşaçılar, bəzi sosial şəbəkələrdə olanlar belə bir iddiada bulunurlar ki, əgər ölkədə siyasi böhran baş verməsəydi, Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilinə son qoyulmazdı. Sadəli fikirdir. Sadəli fikirdir. Ən azı bir qədər öncə göstərdiyiniz nümunə onu sübuta yetirdi ki, ona görə ki, bir daha təkrar deyirəm ki, o zaman Çar Rusiyasının hansı ərazisi var idisə, hansı əraziyə sahib idisə, hansı ərazini işğal etmişdirsə, 1920-ci ildən sonra ta 40-cı ilə qədər həmin torpaqlar Sovet Sosial Respublikalar İttifaqı adı altında dövlətin tərkibinə daxil edildi. Ona görə bir daha deyirəm, işğalın bəlkə də müstəqilliyin ömrünü müəyyən qədər uzatma olardı, ancaq onu ya ki, bu müstəqilliyi qoruyub saxlama olardı. Sadəcə bu arzudur, istəkdir. Amma reallıqda belə şey olardı. Təbii ki, o dövrün reallıqları tamamilə fərqli idi. Belə deyək də, Rusiyanın, yəni bolşeviklərin Azərbaycana girməsi elə Azərbaycandan deyək ki, işğal yönləndirildi də Ermənistan, Gürcüstan. Yəni, o təbii ki, yəni, əlbəttə ki, o, daxil olduğu bir yol deyək də. Və siz görün, maraqlı bir fakt istədiyim. Məsələn, gələn bir, məsələn, həmişə sual olunur, Osmanlının və Kemalistlərin bu məsələ münasibəti. Cumhuriyyətin
qorunub saxlanmasında, Bakının paytaxt elan olunmasında Qafqaz İslam ordusunun əvəzsiz rolu olub. Yəni, əgər bu dövlət, Cumhuriyyət 23 ay yaşayıbsa, bu mənada bizim Qafqaz İslam ordusuna, Osmanlı dövlətinə əvəzsiz şükranlarımız olmalıdır. Yəni, heç nədən, heçdən var olan bir dövləti qoruyub saxlamaq üçün bu ordu gəldi, öz azadlıq missiyasını ta belə deyək, Gəncədən ta Bakıya qədər və bu ərazilərdə 1300 nəfərdən artıq Osmanlı əsgər və zabiti şəhid oldu. Bu bir mənalıdır. Bu fakt heç bir zaman, mübahisə predmeti ola bilməz. Amma siz görün, 20-ci ilin apreli üçün Türkiyə kommunistləri və elə o ordudan qalan müəyyən hissələr belə bir fikir yayırlar ki, güya 11-ci Rus ordusu, yəni Bolşevik ordusu Mustafa Kemal'a köməyə getmək istəyir, Azərbaycan tərəfi razı deyil. Bu ordu, onlar bizlərə inandırırlar ki, bu ordu Bakıya daxil olmadan Kemalistlərə kömək gedəcək. Onda dünənə qədər bu ordudan azadlıq istilal görən əhali də fikirləşirdi ki, yəqin ki, bunlar düz deyirlər. Bəli, mən o məqama toxunmaqdır. Amma əslində, Osmanlı, yəni Türkiyə kommunistləri, və müəyyən qədərdə bolşeviklərə satılmış olan o türk əsgər zabitlərin bir hissəsi burada marağı oradan ibarət deyildi ki, kemalistlərə kömək etsin. Əslində kemalistlərə kömək etmədi ki, əslində Bakı işğal olundu. Onların da burada bir belə deyək ki, marağı var idi. Yəni bir siyasi maraqları var idi. Və ona görə də və ordu həm də burada Sovet Moskvası ilə, yəni bolşevik Moskvası ilə Ararat Respublikası arasında danışıqlar ki, danışıqlarda nə idi? Həmin o 11-ci ordu Samur sərhədini keçərkən Novruz bayramı günlərində 20-ci ilin Xan kəndi ərazisində qiyam qaldırıldı. Və Bakıda də və Aysan sərhəddəki olan bütün qüvvələr qiyamı yatırmağa cəlb olundu və sərhəd boş qaldı. Və 11-ci ordu da çox məmnuniyyətlə oradan daxil olmaq istədi. Hələ ona qədər 11-ci ordu rəhbərliyi, ümumiyyətlə bolşevik rəhbərliyi bizi nə üçün Denikinlə üzə qoymaq istəyirdi? Sovet Rusiyası Denikinlə müharibə edir, bizə deyirlər, siz də müttəfiq olun. Əslində, yəni Çiçeyin başda olmaqla Rusiya Xalq Xaricilər Komissarlığı yaşbaşa düşürdü ki, bu bir bəhanədir. Azərbaycan tərəfi birdən Rusiya desə ki, bəli, mən sənlə müttəfiqəm, sabah Denikin qısa vaxt ərzində həm Xəzər dənizdəki olan çox güclü bir donanması vardı, həm də Dağıstan istiqamətində bir ordu vardı. Azərbaycanı darmadağın edəcəkdi. Onda da yenə Sovet Rusiyası heç bir müqavimiyyətə rast gəlmədən Azərbaycana daxil olacaqdı, Bakını işğal edəcəkdi və Bakı neftinə sahib olacaqdı. Ona görə deyirik ki, yəni elə bundan da maraqlı bir variant alındı. Azərbaycan Milli Qüvvələri Qarabağ istiqamətində ora yönəldi, sərhəd boş qaldı. Bu 11-ci Rus ordusu çox, yəni heç bir müqavimiyyətə rast gəlmədən bir Quba alayı çıxmaq şərti ilə bu ordu çox məmnuniyyətlə daxil olur. Həm də bu ordu daxil olanda da necə idi? Əvvəl nəzərdə tutulmuşdu ki, bu ordu daxil olmamış Azərbaycan bolşevikləri Sovet Rusiyasına müraciət edirlər kömək üçün. Ordu daxil olub Bakı tutulan sonra məlum oldu ki, bu müraciət olmuyor. Müraciət mayın 24, aprelin 29-da müraciət elan oldu. Halbuki aprelin 25-də, 26-da keçən gecə artıq Samur istiqamətində 11-ci ordu Azərbaycan torpaqlarına daxil olmuşdu. Yəni, bir daha deyirəm ki, elə ultimatumun verilməsi, tələb olunması və Azərbaycan parlamentinin ilk dəfə olaraq parlament qapılarını açıq qoyaraq əslində içəridə hansı söhbət gedir? Çoxlu müzakirələr getdi. Məsələn, müzakirənin biri nədən ibarət idi? Təslim olmayaq, yenidən gedək Gəncəyə, hökumət Gəncəyə getsin. Axıra qədər müqavimət göstərək. Və son nəticədə belə bir razılıq alındı ki, 6 maddədən ibarət, yəni bəndlər, yəni Azərbaycan bolşeviklərinə təqdim olunur. Əslində təqdim olunana qədər artıq ordu Azərbaycanda idi, Bakıda idi. Sadəcə olaraq parlament axıra qədər mübarizə apardığını göstərmək üçün o 6 maddəni verdi. 6 maddənin
heç birinə riayət olmadı. Elə birinci maddə nə idi? Bu ordu Bakıya daxil olmadan Anadolu'ya köməyə gedəcək. Əslində bu ordu birbaşa Bakıya daxil oldu və Bakı neftini öz nəzarəti altına aldı. Və təbii ki, o biri maddələr. Sonradan bəli təqiblərin olması ilə bağlı məsələlər var. Heç biri yerinə yetirməyə. Ordu daxil olan kimi, ordu daxil olan kimi, Bakıda bəli, yəni evlər, insanlar, hökumət üzərində nələr-nələr təqibə başlandı və insanların mülkləri müsadir olmağa başladı. Anam, siz bir istiqamətə toxundunuz. Xalqın, ümumiyyətlə, bu işğal faktına münasibətinə mən danışmaq istəyirəm. Yəni, bəlkə də cümhuriyyətçilər həmin dövrdə xalqı yetərincə o müstəqilliyi alışdıra bilmədilərmi? Və yaxud da ki, o işğala qarşı yetərli müqavimət göstərməyə ruhlandıra bilmədilərmi? Nə idi baxım? Mən elə görürəm o prosesləri. Çox maraqlı sualdır. Sualı da maraqlı cavab var. 30 ilə yaxındır ki, Azərbaycan öz dövlət müstəqilini bərpa edib. Hələ də aramızda xalqın maraqlarından, dövlətin maraqlarına zid olan fikirlər var. Bugünkü informasiya əsrində, 21-ci əsrində. Amma 20-ci əsrin əvvəlləri üçün nəzərdə tutdu ki, əslində cümhuriyyəti elan edən Azərbaycanın milli demokratik qüvvələridir. Və həm də o cümhuriyyət necə elan olundu? Özgə torpaqda, özgə paytaxtda Gürcüstan elan edib, öz müstəqili mayın 26-sında 18-ci ildə və Azərbaycan tərəfədə, yəni Zavqaziya Seybi Dağlarından sonra təhlif edir. Buradan çıxım getməlisiniz. Və Azərbaycanda müvəqqəti Milli Şurası yaradılır, mayın 27-si, 28-ci cümhuriyyət elan olunur. Niyə elə fikirləşir ki, əlbət, Azərbaycan cəmiyyəti müstəqilliyə hazır idi. Azərbaycanın milli demokratik ziyaları dərk edirdilər ki, anlayırlar ki, müstəqillikdən böyük azadlıq yoxdur və onu Azərbaycana gətirdilər. Ancaq qısa müddət ərzində bütün insanları o inandırmaq... Yəni, marifləndirməni təşkil edə bilmədilər. Hətta burada çox qəribə bir məsələ var, onun üzərində mən dayanım. Aqrar islahat. Parlament 4 dəfə bu məsələni müzakirəyə qoydu. Amma son qərar qəbul oluna bilmədi. Halbuki, kəndli həyatı boyu nə uğrunda mübarizə aparır? Torpaq uğrunda. Biz o lazım olan torpağı, yəni biz deyəndə Cumhuriyyət hükuməti verə bilmədi. Amma o 20-ci ilin aprelində hakimiyyətə gələnlər də ömrü boyu 17-ci ildə Leninin sülh haqqında və torpaq haqqında dekreti vardı. Kəndli, torpaq sənin, fəhlə, zavod sənin. Şuar olaraq 70 il ərzində qaldı. 70 il Sovet dönəmində heç bir kəndiyə torpaq, heç bir fəhliyə zavod verilmədi. Amma şuar çox şirin şuar idi. Amma müstəqil Azərbaycan dövründə isə nə qədər də hər halda müəyyən islahatlar həyata keçirilsə də, amma o kəndli nə ala bilməlidirsə, onu ala bilməmişdi. Müəyyən vəziyyəti, fəhlə nəyə sahib olmalıdırsa, tam onu sahib ola bilməmişdi. Axı, bu sentyabrda hökumət Bakıya gəlib, 18-ci sentyabrı, 20-ci ilin aprelində də artıq bu dövlət işğal olunur. Bu nə yatdı ki, hansı yuxunu görsün? Ona görə də bir də insanların ailəsi nə vaxt başlandı ki, bu işğaldır əksəriyyətinin? Gəncə üsyanı dövründə, may ayının sonunda artıq Azərbaycanın o milli demokratik qüvvələri, Azərbaycanın hərbi hissə komandanları, Azərbaycanın milli ordusunun hissələri Gəncəyə toplaşdı və o Cumhuriyyət günlərində, Cumhuriyyətin il dönümü günlərində sona qədər Rus ordusuna vuruşdular. Minlərlə insan şəhid oldu. Çünki o şəhid olan insanlar o 23 ayın şirinliyini dadmışlar və onlar işğal nədir onu da bilirlər. Və o işğala qarşı bir tərəfdən böyük güc, bir tərəfdən isə xalq və xalqın içərisindən çıxan onun ziyalıları, onun hərbiçiləri bu üsyanı qaldırdılar və Azərbaycan tarixinə şərəfli bir səhifə yazdılar, Gəncə üsyanı. Ona görə bir dəfəli deyək ki, xalq hər şeyi başa düşürdü, xalq bilirdi və bu işğalçını görürdü və niyə müqavimiyyətə qalxmadı? Yox, o fikri bugünkü düşüncə ilə deyə bilərik. Amma 20-ci ilin düşüncəsi ilə o fikir yanlış fikirdir. Təbii ki, zaman, məkan fərqlidir həmin dövrdə. Təbii, əlbəttə ki. Anar mən, bir məsələyə də toxunmaq istəyirəm. Beynəlxalq simayətin həmin dövrdə işğal faktına münasibətində toxunmaq. Yetərincə mən bildiyim qədər, belə deyək də, o sərt mövqələr ortaya qoymadı. Yəni, tanınsa da Cumhuriyyətin müstəqilliyi, amma
lazımı dəstək verilmədi bəlkə də. İstəyirəm elə bu sualla da siz sualla müraciət edeyim. Buyurun. 92-ci ildən bu günə qədər Azərbaycanın işğal olmuş torpaqları və Azərbaycanın milyonlarla qaçqını köçkünü. Mən sual edirəm. Bəli. Hansı beynəlxalq təşkilat və hansı dövlət, hansı dünyanın hansı nüfuzlu dövləti bir mənalı olub deyir ki, bu Azərbaycanın haqq işidir, ədalət işidir, Azərbaycan torpaqları işğal olunur. Hatta bu da ola bilər. Amma halbuki dünyanın bütün dövlətləri, ən böyük dövlətlərindən tutmuş kiçik dövlətlərə qədər hamı bilir ki, işğalçı dövlət Ermənistandır. Azərbaycanın torpaqları işğal olub və Azərbaycanın milyonlarla əhalisi öz tarixi dedəbaba torpaqlarından qaçqın düşüb, köçkün düşüb. Və elə 1919-cu ildə də, 19-cu ilin sonunda Böyük Britaniya dövləti rəsmi ilan etdi ki, müttəfiq dövlətlər, yəni Paris Sülh Konferansının Ali Şurasına daxil olan dövlətlər, müstəqillik əldə etmiş dövlətlərə silah-sursatla yardım edəcəklər. Amma ordu göndərməyəcəklər. Hətta 19-cu ilin avqustunda Azərbaycandakı olan ordu da çıxarıldı. Hətta bəlkə də yeganə məsələ olub ki, Azərbaycan, Gürcüstan, müəyyən qədər Ermənistan Qafqazdan İngiliz ordusunun çıxarılmasını istəmirdi. Bəlkə də yeganə məsələ olub ki, Parisdə, yəni Versa Sülh Konferansında üç nümayəndə heyəti eyni fikrin tərəfində olub. Ortaq fikir olub. Bəlkə əslində yeganə. Amma yenə İngiliz qüvvələri Bakını tərk etdilər, getdilər və təbii ki, artıq Rus 1920-ci il yanvarın 11-də biləndə ki, Paris Sülh Konferansının Ali Şurası Azərbaycanın defakto tanıdı, artıq Sovet Rusiyası, Bolşevik Rusiyası dərk etdi ki, bu dövləti işğal etmək lazımdır, bu əraziyə sahib durmaq lazımdır və hərbi müdaxiləyə başladı. Amma elə müdaxilə dövründə, müdaxilədən sonra da onda Azərbaycan nümayəndə heyəti Sanremo'da, Sanremo şəhərində konferanslı idi. Birləşmiş Millətlər Cəmiyyətinə, BMC, onda BMT və BMC adlanırdı. Bütün nüfuzlu təşkilatlara müraciətlər olundu. Amma nəticəsi olmalıdır. Yəni, dünənə qədər Rusiya düşmən mövqeyində olan Avropa dövlətləri, Qərb dövlətləri, Birinci Dünya müharibəsindən sonra dünyanın taleyini həll edən dövlətlər sustular. Yəni, ikili standartlar həmin dövrdə tətbiq olunur. Əlbəttə ki. Yəni, o Türk müsəlman cəmiyyətinə ikili münasibət həmişə olur. Mən yenə də mən tarixi müqayisələr aparıram. Yəni 1920-ci ildə də eynən bizə müdaxilə olanda Qərb cəmiyyəti susdu. Necə ki 20-ci əsrin sonlarında da bizim torpaqlar, yəni işğal olanda da bugünə qədər. Bəli. Qərbin elə bir dövləti yoxdur. Rəsmi şəkildə elan eləsin ki, bəli, Azərbaycan torpaqları işğal olub və işğalçı dövlət Ermənistandır və Ermənistan hərbi qüvvələri Azərbaycanı tərk eləməlidir. Belə bir şey yoxdur. Və bu mənada 20-ci ilin aprel işğalında Qərb dövlətləri sükutla qarşılandı. Amma mən son olaraq bir məsələnin üzərinə gəlmək istəyirəm. Siz əvvəlcə də qeyd etdiniz ki, 91-ci ildə Azərbaycan 2-ci dəfə müstəqilliyini əldə edəndə elan etdi ki, 18-ci il 28 mayında qurulan Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Bu müstəqillik dövründə cümhuriyyətlə bağlı görülən işlərlə bağlı, yəni istər onun təbliğatı ilə bağlı, ona siyasi qiymətin verilməsi ilə bağlı məsələlər. Bu mövzuda fikrinizi tamamlamanızı istəyirəm. Əslində, yəni ölkədə bildiyiniz kimi, yəni cümhuriyyət ildə hətta elan olundu. Bir Azərbaycan tarixçisi olaraq nəyi demək istəyirəm? 20-30-cu illər Sovet tarixşünaslığında Azərbaycan Xalq Cümhuriyyəti dövlətinin adı çəkilir. Nə ilə çəkilir? Azərbaycanda Sovet hakimiyyətinin qələbəsi ilə bağlı yüzlərlə, minlərlə kitab nəşr olunurdu, məqalə yazılırdı. Onda da yazılırdı ki, müsavat rejiminə son qoyuldu. İngilislərə satılmışlar, Osmanlıların əlaltıları bu ifadələr gedirdi. Bu tarixçilərin əksəriyyəti də qeyri-Azərbaycanlılar idi. Seyf, Radkauzer, Rayevski, Pçelin, Popov, Steklov və başqaları. Amma onlar cümhuriyyəti tənqid etmək üçün, Azərbaycanda Sovet hakimiyyətinin qələbəsini əsaslandırmaq üçün heç olmasa o dövlətin adını çəkirlər. Amma siz onu bilirsiniz ki,
30-cu illərdən sonra Azərbaycan tarixçilərinin heç biri Azərbaycan Xalq Cümhuriyyəti dövlətinin adını çəkmirdi. Sadəcə 2 illi bu dövrü ingilislərə satılmışlar. Osmanlıların əlaltıları ifadələrini işlətməklə bu dövrü belə qiymətləndirdi. Yəni 70 illik Sovet dönəmində Azərbaycanda Sovet hakimiyyətinin qələbəsi olub. Minlərlə yox, 10 minlərlə kitab onlara əsr olub. Bu, yəni bu 28 aprelə. Amma Azərbaycan yenidən öz dövlət müstəqilliyini bərpa etdikdən sonra ilk addımları cümhuriyyətlə bağlı oldu. Yəni Naxçıvanda qaldırılan üç rəngli bayraq əslində o cümhuriyyətin dövlət rəmzinin bərpasıdır. Azərbaycan himninin yenidən səslənməsi. Yəni Azərbaycanın ərazi bütövlüyü ilə bağlı mübarizə və eyni zamanda Azərbaycanda cümhuriyyətə olan münasibət, cümhuriyyətin 80 illiyi dövlət başçısının fərmanı olub. Cümhuriyyət dövlə bağlı parlament sənədləri nəşr olunub. Cümhuriyyətlə bağlı yüzlərlə kitab nəşr olunub. Eyni zamanda xaricdən kifayət qədər sənədlər gətirilib. Və mən deyərdim ki, Azərbaycan tarixçilərinin bu sahədə həqiqi mənada böyük zəhməti olub. Amma sən də bilirsən ki, tarixlə bağlı heç bir vaxt hadisə nöqtə qoyulmur. Azərbaycanın Cümhuriyyətin 85 illiyi, 90 illiyi, 95 illiyi və ən nəhayət 100 illiyi, 100 illə bağlı medal. Bütün bunlar onu göstərir ki, dövlət, yəni siyasi varis, 18-20-ci illərdə mövcud olan dövlətlə bağlı kifayət qədər işlər görür. Ancaq biz onu heç vaxt deyə bilmərik ki, cümhuriyyətlə bağlı tədqiqatlara son qoyulmalıdır, qutardı. Yox, ola bilməz, mümkün deyil. Onda o tarix olmaz. Nə qədər ki, müstəqil Azərbaycan var, inşallah əbədidir, əzəlidir. Təbii ki, Azərbaycan Xalq Cümhuriyyətlə bağlı tədqiqatlar səngiməyəcək. Onun ayrı-ayrı çalarları, ayrı-ayrı ölkələrdə, dövlətlərdə kifayət qədər arxiv sənədlərimiz durur, xatirələr durur, kitablar durur. Və təbii ki, onlar da Azərbaycana gətirilir, onlarla bağlı fikirlər var və həm də ki, belə olub, yeni gənc Azərbaycan tarixçilər yetişir. Özəl çox dilli tarixçilər, dünyanın harasında bir sənəd varsa, həmin sənədləri dövrəyə cəlb etdilər. Və mənə belə gəlir ki, bugün, yəni müstəqil Azərbaycanın bu istiqamətdə gördüyü işlər uğurlu işlərdir. Həm dövlət səviyyəsində görülür, həm də ki, o dövlətin tarixçisi də, parlament üzvü də, jurnalisti də dövlətin o, belə deyək, yəni köməyini görəndə təbii ki, biraz da ruhlanır və bu istiqamətdə işlərimiz uğurla gedir. Anam əm, təşəkkür edəm. Çox sağ olun, maraqlı müzakirəmizdə iştirak elədiniz. Minnətdarıq. Hörmətli tamaşaçılar, bizim daha bir verilişimiz başa çatır. Mən xatırladım ki, bugün 28 aprel işğalından söhbət apardıq. Qonağımız Milli Məclisin deputatı, tarix elmləri doktoru, Profesor Anar İskəndərov idi. Sağ olun, salamat qalın. Növbəti verilişdə görüşmək ümidi ilə.